Azərbaycanı var. Bildiyimiz kimi Azərbaycanda Çek Respublikasının tarixçilər naziri Lubomír rəsmi səfərdədir. Biz dediyi kimi həm tək-tək görüşdəyiz, çünki həm də geniş tərkibində ümumiyyətlə hər məsələyə toxunmuşduq. İlk dəfə də əlbəttə ki, mən məlumat vermişəm Azərbaycan mühafizəsi ilə bağlı və Azərbaycan mövqeyi onunla bağlı iqtisadiyyatla bağlı biz geniş müzakirə eləmişik həm təhsillə, həm turizm, həm enerji məsələlərə toxunmuşduq. Bildiriz ki, Azərbaycanın 220 tələbə Çek Respublikada təhsil alır. Biz belə bir razılığa gəlmişik, təklif var idi Çek Respublikasından ki, bəzi obri universitetləri də təklif etsinlər ki, Azərbaycan tələbələr orada da öz təhsilini alsınlar. Bəzi məsələlər çıxmışdı, viza məsələləri. Razılığa gəlmişdi ki, deməli, bəzi problemlər viza ilə bağlı həm tələbələr üçün, həm iş adamlar üçün və o cənab nazir öz tərəfindən Çek Respublikasının deməli, bu viza rəsmiləşdirilməsi üçün öz addım atacaq ki, viza problemdə maneçilik törətməsinlər ki, Azərbaycan tələbələri həm də iş adamları, həm də turistlər Çek Respublikasına səfər etsinlər. Və orada həm səfər etsinlər, həm də orada təhsil alsınlar. Ümumiyyətlə, nəqliyyat baxımından da toxunmuşduq, bəzi təklifləri var. Bilirsiniz ki, Çek Respublikasının şirkətləri də Azərbaycanda fəaliyyət göstərirlər. Belə bir maraq göstərdilər ki, bəzi cürbəcür bayələrdə də Çek şirkətlərdə iştirak edəsinlər və o baxımdan Azərbaycan tərəfi təklif verdi ki, bu Çek Respublikasının şirkətləri cürbəcür tender elan edəndə öz təklifləri və iştirak edəsinlər və öz təklifləri versinlər. Təhlilik edəm, çox sağ olun. Thank you very much. I'm very glad that I have the opportunity to have very broad bilateral talk with the Minister and I have an important opportunity to learn that we have interest very broad in our mutual contacts between Czech Republic and Azerbaijan, not only in sphere as politics, economic and energy sector, but also many other fields, as for example, projects in science, education, tourism, and culture. I am very glad that we have started this our mutual cooperation on the field of universities cooperation. We spoke about the students which are now studying in Czech Republic. We would like maybe to broaden also number and to have many other students in Czech Republic, and I would like also to invite Azerbaijanis to Czech Republic because we have many very beautiful spas. And I spoke about the festival Karivari, and there are also many other very beautiful places which are frequent enough to be very good destination for Azerbaijani tourists. I also invited to invest in Czech Republic because it seems to me there are very interesting fields of interest for investors from Azerbaijan and Czech Republic, not only hotels, spas, but also industry, and we have special subsidies from all, which are from 2012, which was made for investors in Czech Republic from abroad in many areas. And we would like also to diversify our mutual cooperation in the economy. On the other hand, we had some offer from Azerbaijani side to participate in energy industry. And I have a very large group
of companies and enterprises as part of our delegation here in Baku. And we have also some companies which are interesting about investment in energy in energy industry and ready to participate in projects as TEP or TANA. And now today they have meetings and also they are made some agreement between our partners in Azerbaijan. And we were interested about the situation in energy industry in, and so it seems to me that all is ready to participate and to engage in Azerbaijan. But also we have also many other enterprises which are ready to invest here in Azerbaijan. I mean investment in transport and infrastructure industry and many others. It seems to me that when I take our bilateral relations, I see majority very positive items, and it seems to me that it's room open for cooperation in many areas, and maybe I like maybe to use this opportunity and to express its thanks for the active participation of Azerbaijan in the International Book Fair and Literary Festival in the Czech Republic, and I would welcome its continuation in the future. And I would like to invite Azerbaijan also to take part in the International Competitive Exhibition of Performance Design and Space, Prague Quadriennial in 2015. And I'm glad that maybe we were able to make some summary and review of these possibilities and the mutual contacts. And I hope that also my visit here will be a step and will be possibility to enlarge and to deepen our mutual cooperation. I see Azerbaijan as very extraordinary interesting place for Czech Republic, and I hope that we will be able to continue the discussion and find also any other possibilities, many other projects which we get. In our countries. Thank you, Mr. Minister, for this possibility to start this visit, and I hope that it will be successful.